Amerika Birleşmiş Ştatları hökumətinə meydan oxumuş və prezident Richard Nixonu istifaya göndərmiş jurnalist. Böyük təzyiqlərə baxmayaraq Katherine Graham Amerika Birleşmiş Ştatlarının siyasi tarixini formalaşdıranlardan biri olmağı bacarmış, o dönemde Amerikanın ən nüfuzlu qadınlarından birini çevrilmişdi. Onun televiziyada canlı yayınlanan dəfn mərasimini bütün Amerikalılar izləmişdilər. Prezident Reagan ve xanımı Nancy, keçmiş dövlət katibi Henry Kissinger, tanınmış siyasetçilerin ve ictimai xadimlerin büyük əksəriyyəti, bəzi xarici ölkə rəhbərləri mərasimdə bu sərt kövrək qadın haqqında xoş sözler söylemişler. Katherine 1917-ci ildə New York'da anonulub. O, Yahudi mənşəli məşhur maliyyəçi milyonçu bir müddət federal ehtiyatlar sisteminin rəhbəri olmuş Yuzin Meyer'in 5 övladından 4-cüsü idi. İncəsənətə maraqlı bohem həyat tərzini tanınan mənşəcə Alman anası Agnes Ernst Meyer həm də Respublikaçılar Partiyasının üzvüydü. August Rodin, Maria Curie, Thomas Mann, Albert Einstein, Eleonora Roosevelt ve diğer meşhur adamlarla dostluq edirdi. Meyerlerin ölkənin müxtəlif yerlerinde evler vardı. Ama onlar daha çok Washington'daki malikanelerində ve Westchester'daki qəsirlərində yaşayırdılar. Uşaq vaxtı Katherine valideynlerini az görüb. Onlar çox vaxt səyahətdə və dostlarının əhatəsində olurdular. Katherine'in əsasın dayələri və mürəbbiyələri tərbiyə edib. Deyilənə görə Agnes Katherine'i çox da sevməyib və anasının ona qarşı soyuq təkəbbürlü davranışı qızcığazda ciddi özünə inamsızlık kompleksi yaradıb. Müflis olmuş Washington Post qəzetinin atası Katherine hələ Grinoy'dakı Madeira məktəbində oxuyanda 875 min dollara auksiyondan almışdı. Artıq təqaüddə olan Eugene ölkənin milli məsələlərində bu dəfə mətbuat vasitəsilə iştirak etmək istəyirdi. Onda Katherine məktəb qəzetinə məqalələr yazırdı. Onun Washington Post'la ilk tanışlığı Poughkeepsie'deki Vassar Kollecində təhsil aldığı illərə təsadüf edir. Yay təcrübəsi dönəmində atasının qəzetində işləmişdi. Chicago Universitetində bakalavr dərəcəsi alandan sonrasa Katherine San Francisco qəzetində çalışmağa başlayır. Təhsil illərində cəmiyyətin aşağı təbəqələrindən olan insanlarla dostlaşan və əmək problemlərinə xüsusi maraq göstərən Katherine bu qəzetdə estakada fəhlələrinin geniş miqyası təhsili haqqında material hazırlamasını iştirak edir. 1938-ci ildə o, rəsmən Washington Post'a işə başlayır. Bir müddət sonra gənc qız, Harvard'ın hüquq fakültəsinin məzunu Ali Məhkəmə Hakiminin katibi Philip Graham'la tanış olur. 1940-cı ildə onlar evlənirlər. İkinci Dünya Müharibəsində Philip orduya yazılır. Müxtəlif hərbi bazalarda xidmət etdiyi dövrlərdə Katherine onu müşayiət edir. Sonra Filipi xarici hərbi əzamiyyətə göndərirlər və Katherine qəzetdəki işinə qayıdır. Sonrakı illərdə onların bir qızı, üç oğlu dünyaya gəlir. 1946-cı ildə Eugene Meyer çox sevdiyi kürəkəninə Washington Post'un asosiativ nəşri olmağı təklif edir. 2 il sonra o, işdən çəkilib biznesini tamamilə Filippə həvalə edir. Özünün avtobiografik şəxsi tarixçə kitabında Katherine sonralar bu haqda belə yazacaqdı. Atamın məni yox. Filippi seçməsindən qətiyyən narahat olmadım. Əksinə, bu mənim ürəyimcə idi. Əslində heç vaxt ağlıma gəlməmişdi ki, atam məni elə vacib işin öhdəsindən gələcək biri kimi görə bilər. Sonrakı illərdə Philip Graham bir neçə radio və televiziya kanalını, Newsweek jurnalını alıb biznesi böyüdür. Şirkətin beynəlxalq xəbər xidmətinin yaradılmasına yardım edir. Həmin dövrdə Katherine könüllü olaraq özünü arxa plana çəkir. Həyatını ərinin arzu və ambisiyalarının gerçəkləşməsinə həsr edir. O jurnalistikada və siyasi dairələrdə önə çıxdıqca, mən özümü daha çox onun çərpərənginin quyruğu rolunda görürdüm. Buna nə qədər çox kədərlənirdimsə, vəziyyət o qədər dərinləşirdi. Philip və Katherine Grahamlər Washington ictimai siyasi səhnəsinin önəmli personalarından idilər. John və Jacqueline Kennedy-lər ilə, Robert Kennedy ilə, Lyndon Johnson'la, Robert McNamara ilə, Henry Kissinger ilə, Ronald və Nancy Reaganlarla və başqalarıyla dostluq edirdilər. Katherine öz kitabında yazır ki, 1960-cı ildə Johnson'un Demokratlar Partiyasının vice prezidentliyə namizəd göstərilməsi həm də Philip Graham'in ciddi dəstəyi sayəsində mümkün olmuşdu. Amma belə qüdrətli adamın həm alkoqoldan asılılığı, həm də psixoloji problemləri vardı. Ailəyə yaxın olanların dediyinə görə maniakal depresiyadan əziyyət çəkən Philip o vaxt tez-tez Katherine'i aşağılayırmış. 1962-ci ildə Katherine ərinin ona xəyanət etdiyini öyrənir. Philip bunu təsdiqləyərək Newsweek jurnalına yazan sevgilisi ilə evlənmək üçün ondan boşanmaq istədiyini deyir. Ailəyə məxsus aktivlərin bölünməsi üçün hüquqi prosedur başladır. Amma proses yarımçıq qalır. Mətbuat işçilərinin Phoenix'də keçirilən bir tədbirində Philip əsəb tutması keçirir. Ona yuxu iynəsi vurub Washington'a qaytarırlar və psixiatrik klinika yerləşdirirlər. Müalicədən sonra Marshall'dakı malikanələrinə yerləşən Philip 1963-cü ilin yayında of tüfəngindən
yenidən açdığı ateşlə özünü öldürür. Bir neçə il sonra onların oğullarından biri də həyatına bu şəkildə son verəcəkdi. Ketrin bir daha ailə qurmur. Ərinin ölümündən sonra Washington Post'a Ketrin rəhbərlik etməyə başlayır. O kitabında yazır ki, ilk dövrlərdə bu işi bacaracağına çox da inanmırmış. Öz biliklərinə şübhə ilə yanaşırmış. Deyilənlərə görə bu yeni rolu onu o qədər həyəcanlandırırmış ki, hətta hər hansı auditoriya qarşısında çıxış etməzdən əvvəl saatlarla güzgünün qabağında məşq edirmiş. Bugünümüzdən baxanda biraz anlaşılmaz görünən bu həyəcan o dövr üçün çox da qəribə deyildi. Onda rəhbər vəzifələrdə ancaq kişilər təmsil olunmuşdular. Redaksiyalarda kollektivin ancaq 20%-ni qadınlar təşkil edirdi. Hətta 9 il sonra, 1972-ci il, Fortuna 500 siyahısına daxil edilmiş ən böyük 500 Amerika şirkətlərinin rəhbərləri arasında yeganə qadın Ketrin Grimm idi. Ketrinin xatirələrində belə bir epizod var. Həmişə qadınlardan yalnız onun olduğu tədbirlərin birində təşkilatçı bir-bir hamıya yaxınlaşıb, müzakirə olunan məsələ ilə bağlı fikirlərini soruşurmuş. Amma Ketrinə çatanda susub, özünü sanki onu heç görmürmüş kimi aparıb. Əslində xüsusi bir iddiası və ambisiyası olmayan, rəhbərliyi təhvil vermək üçün övladlarından birinin yaşının çatmasını gözləyən bu həlim xasiyyətli qadın, çox güman elə bu cür yanaşmalara görə özünü təsdiq ehtiyacı hiss edib və qollarını çirməyərək az sonra Washington Post'u ölkənin iki ən yaxşı qəzetindən birinə çevirəcək iradə nümayiş etdirməyə başlayıb. 1963-cü ilin sentyabrından etibarən Washington Company'nin prezidenti və de-facto naşiri olan Ketrin Grimm 1969-1979-cu illərdə rəsmən naşir statusu daşıyıb. 1973-1991-ci illərdə isə Direktorlar Şurasının sədri vəzifəsini icra edib. Qəzetin nəşrini oğlu Donald'a həvalə edəndən 1979-cu il. Sonra da o, redaksiya siyasətinin müəyyənləşdirilməsində və şirkətə daxil olan bütün digər qurumlar üçün iş planının hazırlanmasında yaxından iştirak edir. Washington Post təkcə Amerikada yox, xaricdə də siyasi proseslərə və ictimai rəyə böyük ölçüdə təsir edə bilən mətbuat orqanı səviyyəsində qalxır. Dövlət başçıları, siyasətçilər, mətbuat işçiləri və insanət xadimləri zaman-zaman Ketrinin Georgetown'dakı evinə və Virginia'dakı malikanəsini toplaşıb gündəm mövzularını müzakirə edirlər. Bütün bunlara Ketrin çətin imtihanlardan keçərək nail olur. O, şirkətə rəhbərlik etməyə başlayandan cəmi 2 ay sonra yaxın dostu, Prezident Kennedy öldürülür. Bütün Amerikanı və təbii ki, Ketrin də sarsıtmış bu hadisə, onun bir media rəhbəri kimi sonuncu sınağı olmur. 1971-ci ildə Pentagonun sənədləri adlı qalmaqal baş verir. Hərbi analitik Daniel Ellsberg'in New York Times qəzetinə ötürdüyü həmin sənədlərdə Amerikanın 1945-1967-ci illərdə Vietnamdakı fəaliyyəti ilə bağlı faktlar əks olunmuşdu. Göstərilmişdi ki, Amerika Birləşmiş Ştatları Vietnam müharibəsi zamanı hərbi əməliyyatları genişləndirərək qonşuluqdakı Laos və Kambocanda bombalayıb, Şimali Vietnamın ərazisinə müdaxilələr edib. Amma hökumət bu haqda nə Konqresə, nə də ictimaiyyətə məlumat verib. İnformasiya Lyndon Johnson və John Kennedy hökumətlərinə aid olduğu üçün Prezident Nixon əvvəlcə məsələyə qarışmaq fikrində olmur. Amma dövlət katibi Henry Kissinger onu inandırır ki, bu hadisə gələcəkdə dövlət sirləri üçün neqativ prezident yarada bilər. Beləliklə, New York Times-a sənədlərin dərcini durdurmaq tövsiyə edilir. Qəzet rəhbərliyi tövsiyəyə əməl etmədiyi üçün Nixon və baş prokuror buna dairə məhkəməsinin qadağa qərarı ilə nail olurlar. Qəzet sənədlərin yayımını durdurmaq məcburiyyətində qalıb qərardan Ali Məhkəməyə şikayət edir. Pentagon sənədlərinin davamı bu dəfə Washington Post-a göndərilir. İctimaiyyətə düzgün informasiya çatdırılmasına böyük önəm verən, bunun üçün dəfələrlə Amerika Birləşmiş Ştatlarının Vietnamdakı hərbi bazalarına getmiş Ketrin Grimm, bəzi həmkarlarının xəbərdarlığına baxmayaraq Amerika Birləşmiş Ştatları hökumətinə qarşı çıxmaqdan çəkinmir və qəzetin gələcək taleyini təhlükə altına atan qərar verir, dərc edilsin. Beləliklə 18 iyunda sənədlər Washington Post-a dərc olunur. 26 iyunda daha 15 qəzet onların dərcinə start verir. İyunun 30-unda Ali Məhkəmə Dairə Məhkəməsinin qadağa qərarını ləğv edir. Mətbuat hökumətə qalib gəlir. Bir il sonra Washington Post və hökumət arasında daha bir tarixi qarşıdurma yaranır. Qəzetin müxbirləri bu Woodward və Carl Bernstein, Demokrat Partiyasının Watergate oteldəki qərargahına dinləmə qurğuları yerləşdirilməsində məşhur respublikaçıların iştirakını araşdırmağa başlayırlar. Onların məqalələri qeyri-qanuni izləmənin daha geniş şəbəkəsini aşkara çıxarır. Nixon komandasının son dərəcə ciddi təzyiqlərinə baxmayaraq, Ketrin işçilərinin arxasından çəkilmir. Baş prokuror John Mitchell onu publik şəkildə hədələyir. O araşdırma dərc edilsə, Ketrin Grimm öz döşünü böyük paltar sıxan arasında görəcək. Washington Post onun sözlərini manşetə verir. İcraçı redaktor Benjamin Bradley
döş sözünü ixtisar etmişdi. O dövrdə Autorite haqda yazan yeganə qəzet Washington Post olur. Nixon hökumətinin 40-dan çox nümayəndəsi istefa vermək məcburiyyətində qalır. İctimai təzyiq nəticəsində 2 il sonra Nixon özü də istefaya gedir. Wood və Bernstein Pulitzer mükafatına layiq görülürlər. Catherine Graham isə bu ağla sığmaz qanunsuzluğun ifşasına şərait yaratdığı üçün Amerika xalqının böyük təqdirini qazanır. Bütün bunlar onu Amerika Birləşmiş Ştatları mətbuatının ən nüfuzlu şəxsinə çevirir. Sonrakı dövrdə şirkətin gəlirləri hər il 20%-dən də çox artmağa başlayır. O dövrdə Catherine jurnalistika ilə məşğul olmağa da vaxt tapır. Müxtəlif ölkələrə gedib prezidentlərdən müsahibələr alır. 1985-ci ildə Sovet Sosialist Respublikası İttifaqı prezidenti Mikhail Qorbaçovla söhbəti Catherine'in həmin dövrdəki müsahibələri arasında ən çox sensasiya yaradan olur. Kitabında Catherine yazır ki, Sovet İttifaqı Komünist Partiyasının baş katibi Washington Post'un komandasını gümrah qarşılayıb. Amma siyasi bürodakı intriqalar haqqında sualdan sonra qanı qaralıb. Catherine ondan Sovet Sosialist Respublikası İttifaqında insan haqlarının vəziyyəti barədə soruşanda müsahibəni yarımçıq kəsib. Sonrakı gün Washington Post'un Moskva bürosuna Catherine'in yanına gələn Georgi Arbatov xahiş edib ki, Yegor Ligaçovla bağlı hissəni müsahibədən çıxarsın. Catherine ona belə cavab verib. Sizin rəhbərinizin dediyini biz heç öz prezidentimiz üçün də etməliyik. 1991-ci ildə Catherine Washington Post'un idarəçiliyini tamamilə oğluna həvalə edir. O dönemdə qəzet Amerika Birləşmiş Ştatlarının ən böyük şirkətləri siyasında 217-ci yeri tuturdu. Çox-çox illər əvvəl atası Eugene Meyer Washington Post'u satın alanda bu mətbu orqanın missiyasını belə müəyyənləşdirmişdi. Qəzet öz sahiblərinin şəxsi maraqları qarşısında yox, öz oxucuları və geniş ictimaiyyət qarşısında məsuliyyət daşıyır. Ola bilsin Catherine Graham'in böyük uğurunun səbəblərindən biri bu ata nəsihəti olmuşdu. Onu tanıyanların hamısı hədsiz var dövlətinə, ölkənin 5-ci böyük nəşriyyat imperiyasının sahibi olmasına və dünya liderləri ilə tanışlığına baxmayaraq, Catherine'in çox sadə və bəzən də həddindən artıq təvazökar insan olduğunu bildirirdilər. 2001-ci ildə yıxılaraq başından aldığı zədə nəticəsində vəfat edən Catherine Mayer Graham bir çox məşhur siyasətçilərin, iş adamlarının və insanət xadimlərinin qəbirlərinin olduğu məşhur Oak Hill qəbristanlığında dəfn edilib.